Aha, salın bekleyin, çok sıkıntı. Bir de sizin de çok ötürü bir kitaplar var araştırınca, ondan da bir kitaplar. Bir kitaplar kamerada yok. Kamerada dünyanın her yerinde 3 aydan artık kamera yok. Hiçbir subut ortada yoktu. Tam mücerred baş vermemiş hadise hakkında quraşdırılmış bir mücerred söz yığınından ibarətdi. Sadece olarak eyni metin kompüterde o kopya olunup herkesin qabağına koyulubdu. Burada hiçbir cinayet hadisesi yoktu. Ona göre de hesab edirəm bunu məhkəmə adlandırmaq olmaz. Texniki meseleler idi. Dindirmə də ki, gələn həftədən, yəni sübutların araşdırılması gələn dəfədən başlayacaq. Əsas məsələlər də ondadır. Və biz əminik ki, ictimaiyyət də görəcək ki, bu insanlara qarşı o irəli sürülən iddia qondarmadır, saxtadır, heç bir hüquqi əsası yoxdur. Təbii ki, xoş şeylər də var idi. Uşaqların möhkəm dayanması və onların prosesdə yetərincə özlərinin hüquqlarını müdafiə eləməsi, bunlar xoş bir şeylərdir. Bu proses hüquqi proses deyil. Proses siyasi prosesdir. Mənə elə gəlir ki, vəkillər də, təqsirlənilən şəxslər də prosesi məhz elə o aspektdən siyasi şoya çevirmədilər, ittihama çevirmədilər. Bu hakimiyyəti ittiham eləmək lazımdır. Və vətəndaş cəmiyyəti də təqsirlənilən şəxslərə, vəkillərə dəstək verməlidir. Bu məhkəmə deyil. Baş verənlər məhkəmə deyil, jurnalistlərin foto aparatlarının əlindən alınması, video aparatlarının əlindən alınması, bir nəzarətçinin az qala hakimə meydan oxuması bu məhkəmə deyil, ona görə də reaksiya da adekvat olmalıdır. Məhkəmə prosesində iştirak elədik. Məhkəmə prosedur olaraq hər şey yerindədir, yerli yataqlıdır. Hakim də belə çox ədalətli görünür, təsir bağışlayır, güya bütün prosedurları yerinə yetirir ki, onu irad tutmasınlar. Ancaq ki, nəticə onsuz da əvvəlcədən məlumdur. Bilirik ki, həmişəki kimi məhkəmə yox, teatr. Ümid yoxdur yəni. Ümid yox, yəni realist olaq da biraz. Ona görə bilirik ki, yuxarıdan nə hökm gələcəksə, o da oxunacaq axırda. Hökmün dəyişə biləcəyi var mı? Yəni ki, ola bilərmi ki, İnanmıram bu yaxınlarda. Ancaq sonra həmişəki kimi ola bilər əf falan. Bunlar özlərini ədalətliliyi imitasiya eləmək üçün belə bir şey eləyəcəklər yəqin ki.